Bir neçe ay evvel Maxim jurnalı tərəfindən yaşayan ən gözəl Rus seçilən Viktoriya Tsunova Kapadokiyaya səfər edib. İlk azın məlumatına görə onun paylaşdığı fotolar sosial şəbəkədə böyük marağa səbəb olub. Hələ universitet tələbəsi olan Viktoriyanın ən böyük hobbiləri arasında idman və yoga var. Aktiv sosial şəbəkə istifadəçisi olan Tsunova'nın Instagram'da 112 min izləyicisi var. Qeyd edək ki, Rus model 100 rəqibin arasından seçilərək gözəllik tacının sahibi olub.